Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Niyam Salami bir neçə gün əvvəl duet ortağı Aynur Dadaşova ilə evlənəcəyini açıqlayıb. Axşam Nüqtaz xəbər verir ki, qatıldığı bir neçə verilişdə sənətçi gəlinlik seçdiklərini, toyun yayda olduğunu deyib. Aynur isə Niyamın yalanının üstünü açıb. Dadaşova led Nüqtaza açıqlama verərək bunun gerçək olmadığını söyləyib. İnsan bir dəfə sevər. Heç vaxt ailə qurmayacağım. Mənim o yaşım deyil, evlatlarım var. Niyam canımdır. Küçədə deyirlər Allah xoşbəxt etsin. Utanıram. Bilmirəm nə cavab verim. Aynur Dadaşovanın həyatında ailə qurmaq heç vaxt ola bilməz. Bugün sabah özüm qaynan olacağım. Xahiş edirəm, bu mövzunu yığışdırın. Bir ana evlat kimi deyirəm. Düzgün formada yazılsın bu məsələn.